Covid ilə bağlı həm də bir alver gedir. Bu nə alveridir? Deməli hərə bir klinika ya poliklinika açıbdır. Ölkəyə gətirilən PCR testləri maya dəyərindən ən azı 200% bahasına vətəndaşlara təqdim olunur. Bu barədə Kanal 13-ə müsahibəsi zamanı Professor Milli Şuranın sədri Cəmil Həsənli danışıb. Cəmil Həsənli onu da əlavə edib ki, xidmət sahəsindən asılı olaraq hər bir qurum özünə məxsus ya da özünə yaxın olan poliklinikalarda PCR testinin verilməsini tələb edir. Azərbaycanda səhiyyə, səhiyyədən daha çox biznes xarakteri daşıyır deyə Milli Şura sədri deyib. Xidmət sahəsindən istifadə, xidmət sahəsinə uyğun olaraq hərə özünə yaxın poliklinikalarda bu PCR testin verməyi tövsiyə edir və onların nəticələrini qəbul edir. Məsələn, niyə deyək ki, məsələn, Azal belə bir şərt qoyurdu ki, onun uçuşlarında ancaq filan-filan yerlərin verdiyi PCR testlərindən istifadə edilə bilər. Nə üçün PCR testlərinin qiyməti bu qədər bahadır? Bu özü də çox mühüm bir sualdır. Yəni adi qaydada bir bilirsən, hər hansı bir xidmətin və yaxud da ki malın, indiki anda dərmanın bir maya dəyəri var da, o respublikaya gəlib çıxma dəyəri var. Yaxşı, sən bunu ver 10% artığına, 15% artığına, nə bilim 20% artığına, sən bunu verirsən 200%, 300% bahasına vətəndaşa. Və vətəndaş da məcburdur. İndi faktiki olaraq nəqliyyatla və yaxud da ki digər bir nəqliyyat növü ilə, hava nəqliyyatı ilə və digər bir nəqliyyat növü ilə harasa hərəkət etmək aşağı yuxarı bilet qiymətinə gəlib çatır. Bu testin məsələn tutalım deyək saata uyğun verirlər. Deyək 2 saatla 4 saat arası cavab neçədir? Nə bilim 4 saatla 6 saat arası cavabın verilməsi neçədir və yaxud 6 saat. Sən bunu ortaq bir rəqəm götür günə, ortaq bir rəqəm götür və vətəndaşlar da bilsin ki, bu hansı müddətdə o testin cavabını ala bilər və vahid bir rəqəmdən istifadə etsinlər. Əks təqdirdə hər poliklinika, hər klinika öz qiymətini qoyur bu PCR testləri ilə bağlı. Ona görə də burada ümumiyyətlə Azərbaycanda səhiyyə səhiyyədən daha çox biznes xarakteri daşıyır. Məsələn, ölkədə bu qədər aptek şəbəkəsinin geniş yayılması nə ilə bağlı? Bu hamısı apteklərin gəlirli sahə olması ilə bağlıdır. Yəni işləməsi ilə bağlıdır. Vətəndaşların cibinə daha rahat şəkildə girməsi ilə bağlıdır. Məsələn, faktiki olaraq Azərbaycan vətəndaşına bir Azərbaycan pensiyasına yazılmış bir resept onun bir aylıq pensiyasının axırına çıxır. Heç bəlkə bir aylıq pensiyası ona yazılmış o dərmanlar siyahısını ödəmir. Yəni o bəzən pensiyalarda, əmək haqlarında artım olur. Hökumət o artımları müxtəlif yollarla alır onların əlindən. Bunun biri də aptek şəbəkəsidir və hamı da bilir ki, bu aptek şəbəkəsi hakim ailəyə və onlara yaxın olan dairələrə bağlıdır. Yəni, məsələn, adam əgər Türkiyədə bir dərmanı 20 dollara ala bilirsə, həmin dərmanı Azərbaycanda o 120 dollara alır. Yəni, qiymətindən 5-6 dəfə baha alır. Mən bu nümunəni ona görə tərəddüd etmədən çəkirəm ki, mən özüm həmin vəziyyətdə olmuşam. Yəni, mən Bakıda də şahid olmuşam, Cəmil. Eyni dərman. Yəni, axı, Türkiyə bizə o qədər uzaq ölkə deyil ki, bunun nəqliyyat xərcləri bu qədər baha olsun. Məsələn, eyni dərman Türkiyədə 20 dollara alırsan, yəni lira hesabı ilə 20 dollara alırsan, gəlirsən onu Bakıda minimum 100, adi qaydada 120 dollara almaq məcburiyyətindəsən.
Və bu hamısı vətəndaşların soyulmasına dəlalət eləyən amillərdir.